Lal olub qalıb, heç nə demir, ağlayır, heç nə yox. İçkilər nə vaxt idi, o vaxtı görü, o vaxtı. Atası da qışqırır ki, sən mənə şu vaxtında demir, həmən o günü, həmən səhərsi günü, anasını da deyir, mənə də deyir. Göyəkşini tutublar, mən yaşlı adamdır, benim oğlu da gəlmişdi bizə, arvada da gəlmişdi. Xaçmazda məktəbdə xoşa gəlməz hal yaşanıb. Rayonun Qusarçay kənd tam orta məktəbində fiziki tərbiyə müəllimi işləyən 60 yaşlı Təbriz Adgözəlovun dərs zamanı 8-ci sinif şagirdi olan qıza qarşı qiymət yazmaq qarşılığında qeyri-etik davrandığı iddia olunur. Bizim qeyrətimizdir, bizim axı cəmaatımızdır. Nə deyək daha? Eşitmişəm ancaq ki, mən inanmıram. Müəllim belə iş heç vaxt eləməz. Müəllim həmişə tərbiyə verir. Aparılmış araşdırma nəticəsində məlum olub ki, məlumatı əldə edən kimi məktəbin direktor səlahiyyətlərini əvəz edən direktor müavini və sosial psixoloq tərəfindən həmin şagirdlə söhbət aparılıb və bundan sonra da müvafiq olaraq hüquq mühafizə orqanlarına məlumat verilib. Sözü gedən müəllim araşdırma nəticəsində aparılarkən öz ərizəsi ilə işdən çıxmaq üzrə müraciət edib və onun əmək müqabiləsinə, onunla bağlanmış əmək müqabiləsinə xitam verilmişdir. Və eyni zamanda məktəbin direktor səlahiyyətlərini icra edən direktor müavini də işdən çıxmaq üçün öz ərizəsini təqdim edib. Məsələ ilə bağlı Xaçmaz rayon polis şöbəsinə müraciət olunub, tərəflərin izahatı alınıb, hadisənin detalları araşdırılır.